Çıkışı belagatlı olması için qeyd etdiyimiz kimi zahiri parametreler ki hansılar ki hakkında danışdıq, energetika, ses tonu, ses tempi, auditoriyada iş, jestler, göz kontaktı ilə yanaşı, bunların inkişafı ilə yanaşı, çıxışın özünün məzmunu da çox maraqlı olmalıdır. Çıxışın məzmunu, bir də görürsünüz ki, çıxış vaxtı, aydın məsələdir ki, insanlar istifadə etməlidirlər müxtəlif vasitələrdən, neysə başa salmaq üçün, tutaq ki, bir mövzunu açmaq üçün ayrı bir mövzuya keçir, sonra da ayrı bir mövzuya keçir ki, sondan bu danışdığı mövzunu gözəl açsın. Əla çox yaxşı bir üslubdur. Amma təəssüflər olsun ki, bir də görürsünüz ki, bir adam bir mövzu haqqında danışır, keçir ayrı bir mövzuya və öbür mövzuya keçir ki, gəlib öz mövzusunu açıqlasın. Bu keçiklərin birində yaddından çıxardır ki, mən nə üçün danışırdım? Mən bunları niyə deyirdim? Və əgər auditoriyada səmimi və dost auditoriya deyilsə, o soruşa bilmir ki, mən harada qalmışdım və niyə bunu danışırdım? Və qalır orada çapalıya çapalıya. Və yaxud bir də görürsünüz ki, heç uzağa gelməyik. Bir çıxışlı çıxış deyir auditoriya qabağında, gözəl hazırlaşıb, gözəl çıxış deyir, bəlağətli çıxış gelir. Birdən-birə qapı açılır, 4 nəfər gecikən adam bir-birini itəliyə-itəliyə girirlər içəri. Aratırın natiqin fikri qalır qapıda, onların yer-bəyər olmasında və fikri yaddan çıxır. Sonra qalır ki, mən nədən danışırdım? Heç ayrı bir mövzu. Hansısa bir rəqib firmanın nümayəndəsi prezentasiya vaxtı gəlir, oturur düz sizin qabağınızda və yaxud müdiriyyət gəlir, oturur düz qabağınızda görür, hə, sən nə danışacaqsan. Telefonunuz zəng çalır, söndürməmişsiniz vaxtında. Fikriniz qalır o telefonu söndürməkdə və söndürənəcə qayıdırsınız mövzuya, amma yadınızda deyil. Bütün bunlardan çıxış yolları əlbəttə ki var və bunlar hamısı treyningdən keçir, insan hazırlaşandan sonra orada müxtəlif bizim dərslərdə metodikalar var, bu çoban yastığı metodikası var, bu son söz qaydası var, bu suallar verilmə qaydası var ki, bunlardan istifadə edilərək insan mövzusuna qayıtmaq üçün bir yollar tapa bilir və tapıb öz çıxışını davam edir və ondan başqa bizdə burada söz improvizasiyası qaydasını öyrənəndə əvvəl əgər bir sözdən başlanılırsa, insanlar bir söz haqqında danışırlarsa, əvvəl bir dəqiqə danışırlarsa bilmədiyi söz haqqında, treyninglərinin sonuna artıq bilmədiyi söz haqqında 10-15 dəqiqə danışmağı hər bir kəs bacarır. Digər tərəfdən, son dərslərdə artıq 3 söz improvizasiyası olur. İkinci mərhələdə isə 7 söz improvizasiyası olur. Yəni artıq insan üçün çətin bir mövzu qalmır. Və nəzərə alsaq ki, insan çıxışına hazırlaşmalıdır, natiq çıxışına hazırlaşmalıdır və bu üslubları yiyələnən insan üstə gəl, çıxışına da hazırdır. Demək olar ki, hər bir halda onun üçün çətin situasiyalar olmur və o rahat çıxışını, gedişatını idarə edərək davam edir.